Excel proqramının izahlarına. Excel proqram interfeysi, sənədin redaktası və formatlaşması. Aşağıdakılardan hansı cədvəl redaktorudur? Əlbəttə ki, sadə bir sualdır. Excel proqramı. Excel proqramı cədvəl redaktorudur. Excel proqramının təyinatı cədvəllər yaratmaq və cədvəllər üzərində redaktə və formatlama əməliyyatlarının aparılmasıdır. Excel ile yaradılmış sənəd necə adlanır? Excel ile yaradılmış sənəd adlanır kitab, yəni book 1. Yəni standart halda ilk dəfə Excel proqramı aslanda sistem tərəfindən book 1 adı verilir, yəni Azərbaycan dilində kitab. Word'da document, yəni sənəd, PowerPoint'da presentation, yəni təqdimat, access'da da verilir database, yəni verilənlər bazası. Aşağıdakılardan hansı cədvəl prosesorunun ad genişlənməsidir? Cədvəl prosesorunun ad genişlənməsi XLS-dir. Yəni Excel'in 2003 versiyasına qədər xılısı idi. Və 2003 versiyasından sonra bir dənə də X artırılır. Ümumiyyətlə, hamısını artırıblar. Yəni, Word'da DOC idi, DOC-X oldu. Excel'də XLS idi, XLS-X oldu. PowerPoint'da PPT idi, PPT-X oldu və s. və r. Doğru cavab C variantı. Cədvəlin əsas struktur elementi necə adlanır? Excel proqramında cədvəlin əsas struktur elementi adlanır. Əsas elementimiz bizim, demək, dördüncü sonra baxırıq da, cədvəlin əsas struktur elementi adlanır xana. Yəni xana nədir? Xana sətir və sütunların kəsişməsindən yaranır. Xanada düstur yazmaq üçün bərabər işarəsindən istifadə olunur. Yəni normalda bir xanada düstur əlavə etmək üçün mütləq şəkildə bərabər işarəsi qoyulmalıdır. Aşağıdakı ünvanlardan hansı mütləqdir? Deməli, ünvanlar 3 qrupa bölünür. Nisbi ünvan, mütləq ünvan, bir də qarşı ünvan. Sürüşdürmə zamanı öz qiymətini dəyişən ünvanlar adlanır nisbi ünvanlar. Sürüşdürmə zamanı öz qiymətini dəyişməyən ünvanlar isə adlanır mütləq ünvanlar. Bir dəqiqə özür istəyirəm, mən qapını bağlayayım. Davam edək. Excel proqramında deməli sürüşdürmələr sətir və sütunlar üzrə aparıla bilər. Sətirlər üzrə sürüşdürmə apardıqda sətirlər öz qiymətini dəyişmir, sütunlar dəyişir. Sütunlar üzrə sürüşdürmə apardıqda isə sütun öz qiymətini dəyişmir, sətir dəyişir. Amma mütləq ünvanda, buna mütləq xana da deyirlər, istər sətir üzrə, istərsə də sütun üzrə sürüşdürmə aparardıqda qiymət dəyişilmir. Bunun üçün də dollar işarəsi, yəni el dilində dollar deyirlər bu işarəyə, işarəsi qiymətini dəyişməyə qoyulur. Əgər həm sətirin, həm sütunun qarşısında dollar işarəsi varsa, bu mütləq ünvandır. İkisindən birinin qarşısında varsa, yəni sətirin var, sütunun yoxdur və ya əksinə sütunun var, sətirin yoxdur, bu qarşı ünvandır. Heç birinin qarşısında yoxdursa, bu nisbi ünvandır. Baxın, A variantı mütləq ünvandır. Niyə? Çünki burada həm sətirin, həm sütunun qarşısında dollar var. Burada isə belə şey ola bilməz, 2 dollar yan-yana gələ bilməz. Burada da, bu da yazılış doğru deyil, ona görə ki, sətirdən əvvəl, ya sətirdən, ya sütundan əvvəl gəlməlidir. Sətirlər rəqəmlərlə işarə olunur, sütunlar isə latın əlifbasının böyük hərflərlə işarə olunur. Ümumi olaraq Excel proqramında 214 sayda sütun var, yəni 16384. 220 sayda da sətir var. 234 sayda, yəni 214-ün 220-yə olan hasili xana var. Deməli, xanalar, sətirlər, bir daha deyirəm, rəqəmlərlə ifadə olunur, sütunlar isə hərflərlə ifadə olunur. Xana isə sətir və sütunun kəsişməsidir. Birinci sütunun adı yazılır, sonra sətir nömrəsi yazılır. Məsələn, A5 xanası. A5 xanası. Tabi burada 5A yazmaq olmaz. Heç vaxt sətir sütundan əvvəl gələ bilməz. Ta ki burada, məsələn, bax, bu xana hansı xanadır? Y3 xanası. Y sütununun 3-cü xanası. Bax, burada ad qutusu hissəsində yazılır. Bu xana hansı xanadır? M5 xanası. M sütununun 5-ci xanası. Bu xana hansıdır? K10 xanası. K sütununun 10-cu xanası. Yəni birinci sütunun adı, sonra sətirin adı gəlir. Və burada diqqətlə baxsaq, görərik ki, dollar işarəsi
sundan səhtədən sonradır. Xeyr, dolaşası əvvəldən gəlməlidir. Burada isə yenə də belə bir şey ola bilməz. Niyə görə ola bilmir? Çünki burada yenə də dollar sonradan gəldi. Bu isə nisbi ünvandır. Mütləq ünvan A variantıdır. Bu görünüşə 6-da 1-dir. 6-da 7-dir. 6-ya heç baxmadıq ki. 3 üstü 5-i hesablamaq üçün 6 üzr istəm gözümüzdən yayılır. 3 üstü 5-i hesablamaq üçün hansı düsturdan istifadə edilir? Bəli. Baxın burada bu işarə nə işarəsidir? Bu işarə qüvvətə yüksəltmə işarəsidir. Məsələn, gəlin burada bir şey hesablayaq. Yazıram bərabərdir. 2 üstü deməli 4. Bu işarəni gəlin tapaq indi. Klaviyaturadan mən bunu tapım. 2 üstü 4. Xor işarəsi belə, belə deyilir. 2 üstü 4. Baxaq. Oldu 16. Gördünüzmü? Yəni qüvvətə yüksəltmə işarəsidir. Bərabərdir. Mütləq bərabər qoymalıyıq. 3 üstü 3 üstü 3 üstü 2 3 üstü 2 eləyəcək nə? 9. Bəli. Bu normalda 3 üstü 5 qüvvətə yüksəltmə işarəsi budur. 8. Bu görünüş hansı əməliyyatın nəticəsində alınmışdır? Bu filtr görünüşüdür. Filtr görünüşü nədir? Sütunlara filtr əlavə edirik. Və bu, bax, belə bir, o zaman belə bir düymələr yaranır və biz filtr nəticəsində nə edirik? Filtr nəticəsində hər hansı bir məlumatı çox rahatlıqla tapa bilirik. Tutaq ki, bax, bizim bu cədvəlimizdə, məsələn, mən filtr əlavə etmək istəyirəm. Burada, yəni, filtr əmri vasitəsilə biz orada filtr əlavə edirəm. Görək, əlavə edə biləcək mi? Bəli, hal-hazırda gördünüz ki, deməli, sütun başlıqlarına filtr əlavə edirəm. İndi burada filtr nə üçün lazımdır? Tutaq ki, bax belə deyəm, bunun üzərinə vururam, bunun üzərinə vururam. Burada müəyyən adamları seçmək istəyirəm. Musanı seçirəm, məsələn, Səmanı seçirəm, Səxavəti seçirəm, Zəhranı seçirəm. Okey vursam, ancaq həmin insanlar görünür. Yəni, digərləri görünür. Yəni, böyük cədvəllərdə filtrləmə əməliyyatından istifadə eləmək olur. Yəni, böyük cədvəllərdə müəyyən parametr üzrə filtrləmə əməliyyatından istifadə eləmək olur. Tutaq ki, mən burada seçirəm, yalnız informatika və riyaziyyat ixtisası imtihan verən fənlər olan göstərilsin. Bax, informatika riyaziyyat. Digərləri gizlənsin. Bu, bizim deməli, nə əmrdir? Filtrləmə əmrdir. O da 8-də B-dir. Aşağıdakı şəkil hansı lent başlığına aid olduğunu təyin edin. Insert, delete, format, insert, delete, format. Bu, hansı lent başlığına aiddir? Bax, bu şəkili, yəni, aiddir home lent tabına. Gəlin, baxaq, görək, home-da elə bir şey varmı? Mən biraz gözüm zəif görür. Hə, buradadır, baxın. Insert, delete, format. Bəli. Bu insert ilə nə edə bilərlər? Xana əlavə edə bilərik. Sonra sətir əlavə edə bilərik, sütun əlavə edə bilərik, iş vərəq əlavə edə bilərik, direktlə silə bilərik. Nəyi? Xananı, row, sətri, form, sütunu, iş vərəqini silə bilərik. Formatdakı müxtəlif formatlar verə bilərik. Bax, bir sual da deyim, ola bilsin ki, imtihanda düşə bilər. Çox maraqlı bir sualdır. Excel proqramında 214 sayda sütun var. Yəni, 16384. Sütunumuz, ilk sütunumuz A hərfidir. Axırıncı sütun isə XFD-dir, XF-dir. Yəni, axırıncı sütuna necə getmək olar? Axırıncı sütuna, bax, bu düyməni vurmaqla, axırıncı sütuna yavaş-yavaş gedəcək. Və görsünüz, sonra hərflər tutardı. Yəni, axırıncı hərf bilir ki, ingilis hərfasının 26 hərf var da. Z tutarandan sonra gəlir nə? 3, 2, A, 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 B, A, Z, A, Z-dən sonra gələcək, B, A, B, B, belə-belə gedəcək. Yəni, bunu belə də gedə bilərik. Bu da bizim çox vaxtımız alacaq. Yəni, 16384 dənədir. Birdən necə getmiyorlar? Bax, bu da sual kimi düşə bilər. Birdən getmək üçün klaviyaturadan Ctrl və sağa ox işarəsini eyni anda sıxmaqla sonuncu xanaya getmək olar. Ctrl-dan sağa ox işarəsi. Baxın, getdim sonuncu xanaya, XFD xanasına.
Və bundan sonra görürsünüz, artıq qurtardı. Heç nə yoxdur. Eləcə də, əvvələ də qayıtmaq üçün kontrolla sola ox işarəsi ilə nə edim? Qayıtdım. Kontrolla sola ox işarəsi ilə qayıtdım, əvvəlinci xanaya qayıtdım. Sətirlər üzrə də hərəkət etmək olar. Axıra getmək üçün də kontrolla aşağı ox işarəsini vurmaqla baxın, ən sonuncu sətir budur. Deməli, 220 sətir var. O da eləyir, 104, deməli, 10, neçə eləyir bu? 1,048,576. 220. Bir belə sual düşə bilər bizə. Yuxarı, yenə də əvvələ qayıtmaq üçün kontrolun yuxarı ox işarəsindən qayıtdıq bir nömrə sətir. Bax, belə bir sual düşə bilər. Deyər ki, Excel proqramında 16,384 dənə sütun var. 4 dənə sütunu sildim. Neçə dənə sütun qaldı? Müəllimələr, sizə neçə dənə sütun qaldı? 16,384 dənədir də. 4-ünü sildim. Neçəsi qalır? 16,384 dənədirsə, elə eyni qalır da, artır da, yəni bəli, azalır. Bəli. Yəni normalda sətirləri, sütunları silməklə, nə də ora əlavə eləməklə, nə sətir sütunlarının sayı artmır, nə də azalmır. Biz sildik, çünki standartdır. Yəni o sayı dəyişmir. Biz silirik, o da oradan əlavə edirik. Biz əlavə edirik, o oradan silirik. Yəni, belə təsə, o say dəyişmir. Excel proqramı iş vərəqlərinə ibarətdir. Axı, biz əvvəldə də dedik ki, standart halda proqram açılanda book bir adı verir, kitab. Kitab nədən ibarətdir? Vərəqlərdən. Bax, bu vərəqlər də adlanır iş vərəqləri. Bu, aşağıda olur iş vərəqləri. Normal halda bu da sual kimi düşə bilər. İlk dəfə açıma rejiminə görə ilk dəfə Excel proqramını açanda neçə dənə iş vərəqi görsənə bilər? 3 dənə. Amma biz sonra o iş vərəqlərin sayını artıra bilərik. Bəs neçə dənə Excel proqramına iş vərəqi əlavə eləmək olar? Excelin, indi siz bizə imtahan təbii ki 2010 versiyasından düşəcək. Excelin səhv eləmirəmsə 2003 versiyasına qədər bir proqramda 255 dənə iş vərəqi olardı. 250, amma 2003 versiyasından sonraki bütün versiyalarda iş vərəqin sayında məhdudiyyət yoxdur. Yəni, o baxır bizim kompüterimizin yaddaşının, hard diskinin və SSD-nin həcminə. İş vərəqinin sayında heç bir məhdudiyyət yoxdur. Yəni, istənilən sayda iş vərəqində iş vərəqi əlavə eləmək olar. İş vərəqinin adında maksimum 31 dənə simvol ola bilər. Hər bir iş vərəqinin adı, biz də ingilis dilində verəcəklər, yəni təsdiqlər olsun ki, yəni, bəzi yuxarıda oturan insanlar öz dilimizdə eləmir bunu, ingilis hərflərini salırlar. Şit bir şit üst bab belə olur. Amma biz orada iş vərəqinin adını dəyişə bilərik. 31 dənə də simvol yaza bilərik. İş vərəqinin adı heç vaxt adsız ola bilməz. Yəqin ki, indi irəliyən suallarda elə bir suallar çıxacaq qarşımıza. Və o 214 sütun, 220 sətir və 234 xana hər bir iş vərəqində var. Yəni təsəvvür edin, Excel-də deyirik ki, İş vərəqində sonsuzdur. Sonsuzdursa, hərəsində o qədər sətir var, sütun var, xana var. Və biz hər hansı bir sətiri, sütunu, xananı siləndə onun sayı azalmır, nə də onun sayını eləyir. Biz artıranda çoxumuz üçün artmır. 16,384 dənədir. Mən onda sizin, burada fikir verin, mən bir dənə sütunu siləcəm. Baxın, bu hansı sütundur? J sütunu, elədir mi? Əvvəlcə bu sütunu izləyirəm, sonra gəlirəm burada, delete, sonra bu sütunu silirəm. Bax, üzərinə vururam sağ düyməni. Burada delete əmri var. Bax, sildim. Boş qaldı. Yəni, J sütunu. Elə bildiniz ki, bunun için məlumatı silindi. Xeyr, bunun için məlumatı silinmədi. O, həmin sütun silindi. Sadəcə olaraq, silinən kimi dərhal proqram bir dənə sütun oraya əlavə elədi. Yəni, amma görsünüz, başlıq silinmədi. Sadəcə olaraq başlıq qalır yerinə. Silinən kimi dərhal əlavə edir. Bax, bir dənə diqqətlə baxın. Ctrl Z-nə qaytarıram. O artıq sildiyimi qaytardı Ctrl Z-nə. O əlavə elədiyini sildi. Yəni standartdır. Orada nə sətirin, nə sütunun, nə belə deyim də xananın sayı azalmır. Yəni biz sildikcə əlavə eləyir, biz əlavə elədikcə də silir. İndi bu əmr Home-daydı. Excel 2010 proqramında hər iki vərəqdə neçə sətir olur? 214 qədər. Bunu dedik. Neçə sütun, yox, neçə sətir olur deyir. Sətirimiz 220 qədərdir. 220 qədər, 220 qədər. Neçə sütun olur? 214 qədər. Neçə xana olur? 234 qədər. Yəni 220-nin 214-ə olan hasili. Elədir, 234.
Susma halında neçə vərəq görsənir? Bax, bayaq da dediyimiz sualdır. 3 dənə susma halında 3 dənə vərəq görsənir. Aşağıda şəkil hansı lent başlığına aid olduğunu müəyyən edin. Bu da hansı lent başlığındadır? Bu da deməli bu da elə home lent tabındadır. Bu əmr yəni home lent tabındadır. Bunu mən sizə bu şəkili sizə göstərəcəm indi. Bax tutaq baxaq. Home lent tabında home-dadır bu şəkil. Bax budur. Number home lent tabının number qrupunda. Number qrupa bu şəkili deyir. Sonra aşağıdakı şəkildə hansı lent başlığına aid olduğunu təyin edin. Hansı lent başlığına aid olduğunu təyin edin. Nə oldu? Bu da home-dadır. Elə bu əmrdə AutoSum, Filter, Clip bu əmrlər də home-dadır. Baxın, AutoSum bu əmr nə edir? AutoSum auto cəmləyir. Sonra burada deməli fill əmri doldurmadır. Sort and filter. Bu da deməli deməli home lint tabındadır. Excel 2010 proqramında cədvəldə aşağıdakı formatı vermək üçün hansı əmrdən istifadə edilir? Hansı əmrdən istifadə edilir? Bax bu vermək üçün continental formatting əmrindən istifadə edilir. Gəlin mən onu sizə göstərim. Bunu necə etmək olar? Onu mən sizə göstərəm. Bax burada formatın içindədir. Burada formatın içində olmalıdır hardasa bir yerdə. Format ses. Yuxarıda məlum bu üstündə stildə var. Continental elə onun böyründəki yerdə stil yeri var. Yuxarıda. Yalnızsız ki gözüm görmür. Məsələn bu delete format insert yazılanı hə, burada, soluna bakın. Son zamanlar demək olar ki səhər saat 10-dan akşam saat nə bilim, neçə ilə kompüterin qabağındayım. Təmiz gözümü artıq görmə qabiliyyətim get-gedə zəifləyir. Gələn mütləq şəkildə mən eynək yazdırım. Burada sadə bir şey görmürəm. Deməli, bu neyin yer? Məsələn, tutaq ki, müəyyən bura qiymətlər yazmışam. Yazıram, məsələn, 50. Bura yazıram 60. Bura 80, 78. Bura 92. Bura 36. Bura 41. Bura 70. Nəsə, belə bir şey yazmışam da, məlumatlar yazmışam. Bax, bu əmr vasitəsilə biz müəyyən burada format verə bilərik. Yəni, hansındansa böyük götürülsün, hansındansa kiçik götürülsün, hansında bərabər götürülsün. Sonra belə rəngləmək eləyə bilərik biz bunu, müxtəlif rənglərdə olsun. Yəni, bu, məsələn, fərqli olaraq rəngli göstərsin. Məsələn, deyək ki, burada bərabər olanlar, məsələn, nəyə bərabər olanlar olsun? Məsələn, açılsın. Deyirəm ki, 50-yə bərabər olan, bizim 50-yə bərabər olanlar olsun, belə bir şey. Yalnız 50-yə bərabər olanlar, 50-dən doğru mu seçdik? Nədəsə böyük olanlar, bərabər olanlar, kiçik olanlar. Məsələn, deyək ki, deyirəm ki, məsələn, burada, məsələn, 50-dən kiçik olan, 60-dan kiçik olanları göstərir. 60-dan kiçik olanlar olsun, 60-dan kiçik olanlar. Bir deyək ki, bunu mən sonra işimdən çıxaq. Deyirəm, 60-dan kiçik olanlar, böyük olanlar, bərabər olanlar, kiçik olanlar, 64-dan kiçik, 60-dan kiçik olanlar. 60-dan kiçik olanlar müxtəlif rənglərlə belə göstərir. 50, 36, 41, yəni rəngli göstərir. Bu da həmin o əmr idi, continental formatting. Aşağıdakı cədvəldə C3 xanasına 3 qiyməti daxil edilmiş və C3, C12 diapazonu seçdikdən sonra fill down əmri icra edilmiş. Nəticədə C12 xanasının qiyməti hansı olacaq? Deməli, C3 xanasına 3 qiyməti daxil edilib, C3, C12 xanasında fill down əmri, yəni down aşağı deməkdir, fill isə doldurmaq, yəni aşağıya doğru doldur əmri icra edəcək. O zaman nə olacaq? Heç nə. Üst qiyməti bütün xanalarda nə edəcək? Yazılacaq. Mən onu sizə göstərmək istəyirəm. Nəzər olaraq. Tutaq ki, bura yazıram 5. Sonra xananı seçirəm. Gəlirəm fil əmrinə. Down aşağıya doğru baxın, doldurdu. Bura yazıram 8. Bura yazıram 8. Xananı seçirəm. Üzü yuxarı. Yenə gəlirəm. Deməli, yuxarı up deyirəm. Baxın, altdan yuxarı doldura-doldura getdi.
Bura yazıram. Bunları silək. Bizə mani olmasın. Bir content əmri ilə təmizlədik. Bura yazıram. 2. Xananı seçirəm. Belə seçirəm. Və burada deməli deyirəm right. Sağa doğru getdi. İndi ən məşhur bir sual tipi var burada. Mütləq şəkildə demirəm indi kimisə seansına düşəcək. Ola bilsin ki, mütləq şəkildə ola bilməsin ki, oradan bir sual düşməsin. Məsələn, necə? Bax, belə bir suallar bizim qarşımıza çıxa bilər. Burada bu formatı siləş bizim bizə mane olmasın. Bilir. Bax, burada seçirəm. Məsələn, 2. 3 oldu, olsun. Gəlirəm burada. Series əmri var. Series əmri. Buranda bizim qarşımıza belə bir pəncərə çıxır. Rows, column. Sətir üzrə, sətir üzrə, sütun üzrə, sütun üzrə. Liner var, growth var. Ədədi silsilə ilə, həndəsiz silsilə ilə. Liner ədədi silsilədir, growth da həndəsiz silsilədir. Bax, burada seçirəm ki, rows deyirəm, yəni sətir üzrə olsun və yaxud da ki, column deyirəm, sütun üzrə olsun. İlkin buranda qoyuram, nə qoyuram? 2 qoyuram. Bunda qoyuram 29. Bu nə deməkdir? Bu deməkdir ki, 3 qiyməti 29-a qədər gedəcək və ədədi silsilə ilə gedəcək. Yəni, ədədi silsilə ilə gedəndə nə olacaq? Növbət olacaq 5, 7, 9. Bax, vuraq, gəlin görək, gördünüzmü? 729-a qədər getdi. Bu oldu ədədi silsilə. İndi birində həndəsi silsilə. Bax, vuraq qoyuram 2, yazdım 2. Gəldim series əmrini seçdim. Series. Burada yenə də sütun üzrə qoyuram. Bu dəfə growth deyirəm. Həndəsi silsilə deyirəm. Bura qiyməti qoyuram 2. Buna qoyuram 76. Yəni sütun üzrə 2-dən başlayacaq. 76-ya qədər gedəcək amma həndəsi silsilə. Yəni nəyə gedəcək? Artım 2-dir. Olacaq 2, 4, 8, 16, 32, 64. 64-də dayanacaq. Niyə dayanacaq? Ona görə ki, növbəti 2-yə vursa 128 eləyərək. Elədirmi? Bax, bəzən belə bir sual verir. Bax, belə bir şəkil verir. Deyir ki, sonuncu xana hansı xan olacaq və sonuncu xanaya hansı qiymət yazılacaq? Deməli, biz hansı xanaya yazmışıq? Q2 xanasına. Artım da sütun üzrədir, elədir. Deməli, Q3-də olacaq 4. Deməli, 4-də olacaq 8, 5-də olacaq 16, 6-da olacaq 32, 7-də olacaq nə? 64. 76-da keçə bilməz. Deməli, Q7 xanasında ən sonuncu qiymət olacaq Q7 xana. Bax, gördünüzmü? 64. Baxın, bax, belə suallar da bizim qarşımıza çıxa bilər. Şəkil verə, deyək ki, aşağıda sonuncu xana hansı xana olacaq və hansı qiymət yazılacaq. Bu aydın oldu mu? Yəni, bu series əmri, yəni doldurma necə həyata keçirilir? Kimə qaranlıq qaldısa, yəni onu mən deyim bilə. Aydın. Aydın bu mənə. Hə, indi bizdə nəyə deyirdi? Burada elə axırda 3 olacaq. Cədvələ süzgə tətbiq etmək üçün hansı lent tabından istifadə olunur? Cədvələ süzgə tətbiq etmək üçün deməli page layout lent tabından istifadə olunur. Bir dəqiqə, cədvələ süzgə. Süzgə. Bu, bilirsiniz, bu süzgə home-da da var. Data-da da var. Bu home-da var. Home-da var. Data-ya baxaq. Data-da da var. Deyək, baxaq, bax, datada filtr. Variantların da içində home yoxdur. Demək, onda data olacaq. 2010 proqramda hansı tab vasitəsilə cədvələ yeni sətir əlavə etmək olar? Hansı tab vasitəsilə cədvələ yeni sətir əlavə etmək olar? Yeni sətir əlavə etmək, sütun əlavə etmək, silmək home-dadır. Əlavə etmək. Bax, tutaq ki, home-da yeni sətir insert. Home-da insert lent qrupu var. Baxın, insert cell, yeni xana əlavə, insert sheet rows, iş vərəq əlavə, sonra sətir əlavə et, sütun əlavə et, bu da iş vərəqi əlavə et. Bunlar hamısı home-dadır. Normalda, yəni home lent tabının içində bir insert var. Aşağıdakı şəkilə əsasən, C2 xanası üzərində mouse-un sol düyməsi bir dəfə klik olunmuş və klaviaturadan F2 düyməsi sıxılmışdır. Daha sonra probel düyməsi sıxılaraq klaviaturadan gündüz sözü daxil edilmişdir. Nəsələn, C2 xanasında hansı mətin olacaq?
Deməli, nə deyir? Aşağıdakı şəkildə əsasən, hə, C2 xanası üzərində mausun sol düyməsi bax burada C2 xanasından Mirzəbəyli yazılıb. Belədir. Bir dəfə klik olunmuş və klaviaturadan F2 düyməsi sıxılmışdır. Bax çox maraqlı bir sualdır. Bax bu suallar da düşə bilər. Tutaq ki, mən bura yazıram Razim. Razim yazdım. Enteri vurdum, düşdüm aşağıya. Təzədən qayıdıram bura. Bura yazmaq istəyirəm müəllim. Və müəllim sözü yazanda, bax bu da sual kimi düşə bilər. Deyə bilər ki, məsələn, tutaq ki, məsələn, P3 xanasına, nə bilim, X yazılmışdır, Əhməd yazılmışdır, Məmməd yazılmışdır. Enter vurulub, yeni düşmüşdür, yeni sətrə, yeni xanaya, yəni ondan sonraki xanaya. Sonra həmin xanaya qayıdıb, növbəti söz yazılanda nə olacaq? Növbəti söz yazılanda o əvvəl yazıldığım silinəcək, sonuncu yazılan olacaq. Bax, burada razım yazmışdım, ileride düşmüşdüm yeni xanaya. Qayıdıram bura, müəllim yazmaq istəyirəm. Müəllim yazanda, üçü axırıncı yazdığım düşür, razım sözü silinir. Bəs mən necə edim ki, onun davamı olsun, yəni silinməsin? Tutaq ki, razım sözünü yazmışam bura, enteri vurmuşam, düşmüşəm yeni sətirə. Qayıdıb bura müəllim sözünü yazmaqsa. Bunun 3 dənə üsulunu mən bilirəm. Bəlkə də çoxdur mən bildiyim 3 dənədir. Birinci üsul budur. Xananın içində... Epixin yanında da yaza bilərik. Bəli. Birincisi budur. Xananın içində mausun sol düyməsini 2 dəfə sıxıram. Klik edirəm. Bu zaman burada kursor işarəsi gördüm. Bak, bundan əvvəl baxın fikir verin. Kursor yoxdur. Xananın mausun işarəsi ağ plus şəklindədir. Burada yazsam sonuncu yazılacaq. Amma bunun içində mausun sol düyməsini 2 dəfə sıxanda burada kursor yaranır. Kursor yaranından sonra müəllim sözünü yenidən yaza bilərəm. Bu birinci üsul. İkinci üsul müəllimənin dediyi kimi gəlirəm burada yazıram. Burada yazanda burada yazılacaq. Və üçüncü bir üsul var. Üçüncü üsul da ondan ibarətdir ki, məsələn düşmüşəm yenə gəlmişəm bura, klaviaturadan F2 düyməsini sıxıram. F2 düyməsini sıxanda burada yenə də baxın kursor yarandı. Deməli 3 üsul etmək olar. Xananın daxilində mausun sol düyməsini 2 dəfə sıxmaq, yuxarıdan yazmaq, bir də klaviaturadan F2 düyməsini sıxmaq. İndi gələk qayda suala. Bu da deyir ki, əvvəlcə Mirzəbəyli sözünü yazıb, enter vurub düşüb aşağı. Təzədən qayıdır, probol düyməsi sıxılaraq gündüz F2-ni sıxıbsa, gündüz sözü daxil edibsə, onda olacaq Mirzəbəyli gündüz. Çünki F2-ni sıxıb axı. Əgər F2-ni sıxmasaydı, gündüz sözünü yazsaydı, olacaqdı gündüz. Yəni sonuncu, Mirzəbəyli sözü silinəcək. Amma indi silinmir, ona görə ki, bu F2-ni sıxıb. Bax, bu sual da... arada ver, baxa, C məndə olmur. Mirzəbəyli ara işarəsi gündüz. Əvvəl nə yazılmışdı? Əvvəl deməli, Mirzəbəyli yazılmışdı da. Sonra F2-yi verib, Nobel verib də. Yəni, ara dövr olmaq. Düz deyirsiniz. Bəli, mən sizə ona fikir vermədim. Düz deyirsiniz. Probel veribsə, onda Mirzəbəyli gündüz olacaq. Probel verməsəydi, deyə variantı. Probel deyir də burada. Hə, mən oxudum. Probel misqları klaviyyatı, bəli, o zaman ara qoyacaq. Mirzəbəyli gündüz, o da eləyəcək C variantı. Düzdür mən, təşəkkür edirəm. Excel cədvəlində, bu da mənim bəyat dediyim sualdır. Excel cədvəlində B-3 xanasına 5 qiyməti daxil edilmiş və fill series əmr edilmişdir. Nəticədə ki, sağdakı kimi bir pəncərə açılmışdır. Bu pəncərəni doldurmasının apardığı sonucu xananın bu xananın qiyməti müəyyən. Bax, dedi, bayaqları demişdim, izahı, həmin sualdır. Deməli, bu neyini yer? Liner, rows, sətir üzrə deyir, sətir üzrə gedəcək. Liner deyir, ədədi silsilə üzrə gedəcək. 4-dən başlayır, 36-da, deməli, 5 qiyməti yazılıb və artım 4-4-dür. Hansı xanaya yazılıb? B3-ə. Deməli, B4-də olacaq neçə? B4-də olacaq 9. B5-də olacaq 14. B6-da olacaq deməli qarışdırdım məndə sətir üzrə gedir, sütun üzrə gedir deməli biz sətir üzrə gedir B3-ə yazıbdır, elədir sətir üzrə gedirsə onda C3-ə C3-də olacaq 9 D3-də olacaq deməli 5 gəlir üstünə 4 gəlir də 13. Yox, niyə? 9-dur 4. Artım 4-4 daha. 13. Y3-də olacaq 17. F3-də olacaq
deməli 21. F-dən sonra nə gəlir görəsən? G gəlir də deyəsən, hə? F-dən sonra G gəlir. F-dən sonra G H. G3-də olacaq. G3-də olacaq. 25 neçəyə qədər gedəcək? 36-ya qədər. G-dən sonra H gəlir. H3-də olacaq. Deməli 29. H-dan sonra nə gəlirdi? Mən bunları əzbər bilmirəm. I3 gəlir. I3-də də olacaq. I3-də də olacaq. 29-da 4 gəlir neçə eləyir? 33. 33. I3-də 33 olacaq B variant. Amma bunları mən H-a qədər əzbər bilirəm. Bu sual mənə imtahanda düşsə, bəlkə də əlifbanın əzbər bil A, B, C, D, Y, F, G, H belə gedir də. H-a qədər əzbər bilirəm, sonra yadımdan çıxıb. Bilmən bildi, 100 euro bilərsiniz. B-di, B-lər getdi, F getdi. Yəni, elə də tam, əlbəttə. Bəli, normalda bilirəm ki, F-dən sonra gələn I gəlib. Yəni, belə məntiqlə tapmaq olar, bəli. İndi elə variant qoysalar da, indi olar üçün elə bir variant qoysam, üçün T3 gəlsə, mən bilməyəcəm T birinci gəlir, yoxsa I gəlir. Ya S gəlir, yoxsa I gəlir. Bax, belə, yəni ki, belə etməzlər məncə. 22-23 sualı açıdakı şəkil əsasında cavablandırılacaq. Hə, Excel 2010 proqramında mətni cədvələ aşağıdakı kimi yerləşdirmək üçün hansı əmrdən istifadə edilir? Hansı əmrdən istifadə edilir mətni cədvələ aşağıdakı kimi, yəni belə yazılsın, yan-yana yazılsın etmək üçün hansı cədvələ əmrdən istifadə olunur? Bax, burada bu əmr var, AB. Bundan edir. Və burada tutaq ki, məsələn, burada yazmışam nəsə salam. Bax, burada istədiyim formada eləyə bilərəm bunu. Elə bir pəncərə çıxır. İstədiyim bucaq altına döndərib. Bir şey vursam edə bilərəm. Yaz. Bu da orada birinci. Sonra mətn cədvələ aşağıdakı kimi yerləşdirmək. Aşağıdakı kimi yerləşdirmək üçün hansı, hə, bunu dedik də, yəni birinci olur. Sonra mətni cədvələ aşağıdakı kimi yerləşdirmək üçün hansı əmrdən istifadə olunur? Aşağıdakı kimi yerləşdirmək üçün belə wrap text əmri mətni cədvələ belə yerləşdirmək üçün. Bax, burada bax, fikir verirsiniz, sanki xana qırılıb. 6-6-2. Cədvəli aşağıdakı vəziyyətə salmaq üçün hansı düymədən istifadə olunur? Cədvəli aşağıdakı şəkilə salmaq üçün. Deməli, burada nə hadisə baş verib? Burada merge and center. Bu əmir merge and center. Bəli. Word-də də var idi. Merge center. Birləşdirmək. O zaman ondan istifadə olunur. Seçirəm bunu. Deməli, gəldim burada merge and center əmri. Tapa bilsəm, gözüm görsə, format. Şəklə baxım, görüm, harada yerləşirdi. Nəyin üçün dəydi? Merge and center. Wrap textin yanında. Format. Siz görürsünüz mü burada? Mən gözüm görmür. Bəli, müəllim. Orada hə, o ox var, bir də sağa doğru. Aşağıda var, müəllim. Aşağı orada. Mən onu bilirəm. Match and center. Bəlkə AB-nin altında. Xeyr, tapdı. Gördünüz mü? Bax, xanaları birləşdirdi. Match and center. Xananı birləşdirdi. Görürsünüz, 5 tane xananı birləşdirdi. Bu əmr. Belə əmrləri əzbər bilirəm. Məsələn, ora gözüm artıq görmür. Sulanır, ona görə tapa bilmirəm. Excel 2010 cədvəlində B3-E9 diapazonu neçə sətir daxil edir? Sətiri tapmaq üçün böyükdən balacan çıxıb üstünə biri gələcək. 9-dan çıxacam 3-ü, üstə gələcəm 1-i. 9-dan 3 çıxanda 6, üstə biri gələcək 7-di. Eləyib daha 7-di. Xana nə deməkdir? Mətin, proqram, sətir, sütun, sətir, sütun kəsməsi adlanır xana.
yəni C. Bu da doğru cavab oldu, Y variantı. Mənim, bu sütun sətir məsələsində sütunun tapılması da ola bilir. Bunda məsələn böyle sütunun tapılması sayılır. Üçün sadəcə olaraq əlifba sırasını sayırıq. Sətiri tapanda böyükdən balacan çıxıb üstünə bir gəlirik. Sütunda isə elə bir qanun yoxdur. Sadəcə olaraq silinir. Düzün deyir ki, məsələn tutaq ki, A 4, məsəl üçün F 7 xanası diapazonunda neçə dənə sütun var? Sayacağım A, B, C, D, E, F, 6 dənə. 6 sütundur. 7-dən 4 çıxacağım. 3 qalacaq, sütun bir gəlinə eləyəcək 4. 4 dənə sətirdir. 24 dənə də xanadır. 24 dənə xanadır. Yəni, sütunu tapmaq üçün elə bir qanun yoxdur. Yəni, ən azından, sadəcə olaraq biz onu əlifba sırasına sayırıq. Amma sətirdə böyükdən balacan çıxıb sütun bir gəlir. Aşağıdakılardan hansılar Excel 2010 proqramda əsas tablardır? Layout, data, layout, data, deməli, format, analiz, insert, design, formulas. Əsas tablar hansılardır? Data əsas tabdır, sonra insert əsas tabdır, formulas əsas tabdır. Qalanlar hamısı nə tablardır? Köməkçi tablardır. Baxın, insertdir, datadır, insert var, data var burada. Obusu nə idi? Bir dənə baxaq. Formulas, düstur, bax formulas. Qalanlar hamısı köməkçi tablardır. Excel 2010 proqramında sütunun enini dəyişmək üçün hansı lent tabının əmrindən istifadə etmək olar? Deməli, sütunların evi eni olur. Sütunun eni olur. Sətrin isə hündürlüyü olur. Sütunun eni, sətrin dəyişmək üçün istifadə olunur home lent tabından. Home lent tabından. Gəlin görə elə home lent tabında, əgər gözüm görsə, mən onu sizə göstərəcəm. Burada haradası olmalıdır? Bunların formatda deyəsən olmalıdır. Bəli, burada. Row height, column width. Bax, burada dəyişmək. Məsələn, qoyuram, 5 qoyuram. Baxaq. Gördünüz, yığıldı balaca. Belə bir şey oldu. Sonra burada gəldim column width 8-11 bunu qoyaq 25 məsələn böyüdü bax bunu buradan dəyişə bilərik Excel proqramında bir xana daxilində alt sətirə keçid etmək üçün hə, bu alt enterdir bunu deyəsən bilmirəm bu qrupdaydı yoxsa bəlkə də deyəsən də buradaydı müəllimələrdən kimsə sual vermişdi ki necə yazılır? Deməli, alt enter. Bir xana daxilində alt sətirə keçid etmək üçün hansı düymədən istifadə edilir? Alt enter. Məsələn, tutaq ki, burada mən